DeLonghi həm ev, həm də ofis üçün premium sinifə aid olan avtomatik bir qəhvə aparatıdır. Maraqlı gəldisə, videonu sona kimi izlə. Bu model həm estetik görünüşü, həm də yüksək funksionallığı ilə seçilir. Paslanmayan poladdan hazırlanan korpusu ona həm möhkəmlik, həm də müasir görünüş verir. Aparatın ön hissəsində yerləşən 4.3 düyümlü rəngli sensor ekran vasitəsilə istənilən qəhvə növünü asanlıqla seçmək mümkündür. Bu cihaz istifadəçiyə espresso, americano, cappuccino, latte macchiato, flat white və sair daxil olmaqla 12-dən çox içki növünü bir toxunuşla hazırlamaq imkanı yaradır. Latte krem sistem sayəsində süd köpüyü sıx, kremli və ideal temperaturda hazırlanır. Bu da xüsusilə cappuccino sevərlər üçün vacib üstünlükdür. Quraşdırılmış üyüdücü qəhvə dənələrinin təzəliyini qoruyaraq istədiyiniz səviyyədə üyüdür və qəhvədən maksimum dad çıxarır. Aparat Bluetooth bağlantısı və Coffee Link mobil tətbiqi ilə dəstəklənir. Bu funksiyalar vasitəsilə istifadəçi öz içki parametrlərini telefondan tənzimləyə bilər. Kofe aparatı həmçinin iki fincan qəhvəni eyni vaxtda hazırlaya bilir və çıxarıla bilən dəmləmə bloku, damcı qabı və süd konteyneri sayəsində asanlıqla təmizlənir. 1.8 litrlik su qabı və 400 qramlıq qəhvə üçün konteyneri gündəlik istifadə üçün kifayət eləyir. DeLonghi'nin bu qəhvə maşını gündəlik həyatında fərdi içki təcrübəsinə önəm verənlər üçün yaradılıb. Kontakt.az saytına elə indi daxil ol və sifariş elə.